Beyə خانم var gələcək. Zaur Sönməd və Rüstəm Namiqovlu. Qız oğlum, mən də dünya azərbaycanlılarının Novruz bayramı münasibətilə təbrik edirəm. Hamıya can sağlığı üçün arzu edirəm. Biz Vestinazlarda qorşuluruq. Mən də zəvar qardaşımın təbriklərinə qoşuluram və xalqımı bu Noruz bayramı münasibətilə təbrik edirəm. İnşallah bütün evlərdə bu abı hava yaşansın və ən əsası kiçiklər barışsın. İnşallah, təbii ki belə olsun və istəyirəm ki sizdən ifa gəlsin. Milli en en adet, gözelliği şırınladı. Bu gün marağlı söhbe, güzelliği şırınladı. Milli en en adet, gözelliği şırınladı. Bu gün <laughs> marağlı söhbe, güzelliği şırınladı. Ne kızlar bu laf halı inan, sular.

Her ne şurındadır Ha, boğaldan asanırlar, Yumurta koyuyorlar, horoz döüştürürler. Yumurta ölüştürürler keser yıldızı Tayı bölüştürürler Yosa keser yıldızı Tayı bölüştürürler Bu dostum bu yer, Özelli şunun tabi Bu dostum bu yer, Özelli şunun tabi Bu cümara bu sözde Özelli şunun tabi Milli her her adet Özelli şunun tabi Bu Aşkta sırala bize getiren ilhamı beren tabi de günver gözelliği şunun adi beren tabi de günver gözelliği şunun adi billi en en adet gözelliği şunun adi bu cuma la bu sefer gözelliği şunun adi. Hemşer dostu daralı, don ağlı vermişti bu. Hemşer dostu daralı, don ağlı vermişti bu. Ne salıktı her yana, çor ağlı vermişti bu. O beden ağlı düzdi, karalı vermişti bu. Ona göre hemşer dikkat, güzel işin tadı. Ona göre hemşer dikkat, güzel işin Bu Ucuz mal ağlısı, güzel işin tadı.

Sen qanım bizə bağlı fikrini bilmək istəyirəm ki, ümumiyyətlə Novruzu nəyə görə gözləyirlər? Novruzu nəyə görə çox sevirlər? ünsün. Noruz bolluq, belə ki bizə qədimlərən urulardan gəlir. Müqəddəs milli mənəviyyətimizdən gələn bayramdır. Onun üstündə gözlüyü, səbiri, hamısını bizə sədirə biləcəyik. Hansı adətlər istə maraqlı gəlir Noruzdan? Digər bayramlardan onu fərqləndirir sizə görə? Vallahi adətlərdən özüm də çox vaxt toruz döyüşürəm. Aha. Elə maraqlı gələn mənim üçün toruz döyüşü, ən çox toruz döyüşdürük ki, maraq qorxuyur. Eee, siz necə? Bə Bəli. Mənim üçün də Sələ, gözəl adətlərdən biri xanımların qapı qışması. Aha. Bir də uşaqların qapılara papağa atması var. Bəli, bə indi kimi ə, ən axırıncı dəfədə belə deyim, hansı yaşınızda papağa atırsınız? növbəti bayramdır. Amma biz bu dəfə deyəm 16 yaşımda. Niyə indi biz onu yaşatmırıq? Bax niyə o adət-ənənəmizi unudururuq? Bu bu bizim özümüzdən asılıdır. Bax gənc qızlar qulaq falına çıxırsa, gənc oğlanlar niyə qursaq sallamır? Siz siz ayət anası. İndi 20-cü əsrinə gəlmişdiyimiz üçün çox adamlar da yəni sosial mühitdə yəni keçmişdə olan bəzi adətləri məsələ oyun keçdikcə, yəni mən şaxtan özüm görmürəm. İndi yəni, belə bir şey var ki, yəni kimsə hansısa bir məsələn, adətənki bir formada ortaya çıxarsa, baxanlar deyir ki, elə budur. Vətənlərə baxırlar, ondan götürürlər. Amma milli adətlərimizə baxdılar, tariximizə baxdılar, oxdular, qıraət etələrlər, maariflənsələr gələcəkdə daha yaxşı olacaq.